Salam değerli izleyiciler, vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda belə bir 3 otaqlı həyət bizəcib təqdim edirik. Evimizin çöldən görünüşüdür. Burası evimizin həyətidir. Həyəti maşın girən qədərdir, yəni maşın rahatlığa saxlamaq olar. 3 otaqlıdır, hal-hazırda evdə təmir işləri gedir. Tam təmirli, alıcıya təhvil veriləcək. Evimiz kürsülü evdir, yerdən 4 daş hündürdür, inşa olunub. Burada yerləşir sanitar qovşağı, aksesuarlar quraşdırılıb. Yerləşdiyi yer Xırdalanda 3 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Burada yerləşir mətbəximiz. Yerli laminat olacaq, divarlarına bahala qoyulacaq, qaz, su, işıq daimidir. Burada yerləşir evimizin yataq otağı. Bütün otaqlarda kombi xətti çəkilir. Bir sözlə, alıcıya tam təmirli təhvil veriləcək. Burada isə yerləşir evimizin ikinci otağı. Burası evimizin qonaq otağıdır. Qonaq otağı da qədərincə genişdir, işıqlıdır. Pəncərənin qabağını heç bir maliyyə kəsmir. Evimizin qiyməti 48 min manatdır real müştəriyə. Təbii ki, indirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk çəkdik edək satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, var olun.